vardı. Ordumuzla gurur duyuran bir keçmiş asker kim? Ben de orada olmak isterdim. Milli Şuranın və Müsavat Partiyasının üzvü Tofiq Yaqublu Dağlıq Qarabağ və işğal edilmiş digər ərazilərdə Azərbaycan ordusunun antiterror əməliyyatları həyata keçirməsinə münasibət bildirib. O qeyd edib ki, bu əməliyyatların keçirilməsi Azərbaycan xalqının haqqıdır. Eyni zamanda Tofiq bəy deyib ki, indiki zamanda səbəbi müxalifət siyasi prosesləri dayandıraraq Azərbaycan ordusunun yanındadır. Bu bizim apardığımız haqlı, ədalətli müharibədir. Azərbaycan tərəfinin, Azərbaycan xalqının haqqıdır. Torpaqlarımız uzun müddətdir işğal altındadır. Ordumuzla gurur duyuran bir keçmiş əsgər ki, mən də orada olmaq istəyərdim. Yeri gəlmişkən, iki gün bundan əvvəl oğlum mənə zəng eləmişdi, Rəhim, hərbi xidmətdədir. Mən ona tapşırmışam ki, əgər döyüşə aparılsalar və yaxud onlara təklif olsa, mütləq öndə getməlidir, mütləq öndə getməlidir. Yəni təklif olunsa ki, kim getmək istəyir, mütləq özünü təklif edirsən. Yox, sizin hissəni döyüşə aparsalar mütləq qabaqda getməlisən. O da mənə söz verdi ki, ata, mən elə düşünürdüm, haqqınızı mənə halal edən ön sıralarda olacaq. Ordumuzla gurur duyuram, amma oranca vurulmalıyam ki, bu torpaqların işğal olma səbəbləri Əliyevlər hakimiyyətidir. Bu qədər uzun müddət işğalda qalmasının da səbəbləri Əliyev hakimiyyətidir. Və o torpaqlar ancaq Azərbaycan xalqının iradəsindən azad oluna bilər. Bu hakimiyyət heç bir halda tam dolğun şəkildə o torpaqları bizə qaytara bilməyəcək. Razılaşma yox, müxalifət, səmimi müxalifət hər dəfə belə olubdur. 16-cı il aprel döyüşlərində də, 1 il iyul döyüşlərində də biz o səsdə siyasi fəaliyyəti kənara qoyuruq, ordumuzun yanındayıq və işğalçılara qarşı mübarizə aparmağa hazırıq. Siyasi fəaliyyəti dayandırırıq.